Fevkalade Hallar Nazirliyinin qurumları arasında ümumilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunan sərbəst güləş üzrə çempionat keçirilib. Yarışda nazirliyin aparatı və qurumlarını təmsil edən 15 komandadan 100-ə yaxın əməkdaş iştirak edib. Çempionatın son günündə final görüşləri təşkil olunub və qaliblər müəyyənləşib. Bağlanış mərasimində əvvəlcə dövlət himni səsləndirilib. Ümumilli lider Heydər Əliyev və vətən uğrunda canlarından keçən şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Fövqəladə Hallar Nazirliyinin İdman Sağlamlıq Klubunun rəisi Polkovnik Füzuli Musayev yarışın təşkilinin məqsədindən və gələcək planlarından danışıb. İlin əvvəlindən başlayaraq biz ulu öndərin bütün tədbirlərimizi 100 illiyə həsr eləmişdi və bu son yarışımız olduqdan inşallah ki, düşünürəm, gələn ilə daha güclü yarışlarımız var və onların ola bilər ki, yeni bir idman növlərini də tətbiq eləyək və gələcəkdə bizim əməkdaşlarımızın arasından hər bir idman növündən idmançı seçək. Və qeyd eləmək istəyirəm ki, mənim üçün çox maraqlıdır ki, bu illəri müraciət eləyənlər nazirliyin əməkdaşı olmaq üçün müraciət eləyən çox sayılı insanlar var, gənclərimiz var və əsas da onların sırasından müharibə iştirakçılarıdır və veteranlarımızdır. Bu bizi çox sevindirir ki, onlar axı üst tutub bizim bizim nazirliyimizdə çalışmaq istəyirlər. Yarış Olimpiya sistemi ilə beynəlxalq qaydalara uyğun olaraq 8 çəki dərəcəsi üzrə keçirilib. Nəticələrə əsasən Rəşid Sadıqov, Həsən Seyidov, Cəlal Süleymanov, Namiq Sevdimov, Asif Nariyev, Elmir Qəmbərov, Elman Qasımov və Cəmal Abdulov baş mükafata yələnib. Xal hesabında isə Dövlət Yanğından Mühafizə Xidmətinin komandası birinci yerə çıxıb. Xüsusi riskli xilas etmə xidmətinin idmançıları ikinci, İdman Sağlamlıq Klubunun təmsilçiləri üçüncü olublar.